Çeçenistan'da məhkəməsiz qətillər barədə mediada yayılan məlumatlardan sonra etiraz mitingləri keçirilib. Amma bu dəfə aksiya keçirənlər təkcə mülki vətəndaşlar deyil, həm də polis əməkdaşlarıdır. Grozny Inform portalının martın 17-sində yazdığına görə, Əhməd Qadrov adına polkda xidmət edən xüsusi təyinatlıların yaxınları Groznunun mərkəzində toplaşaraq Novaya qazetanı böhtan atmaqda günahlandırıblar. Həmin qəzet bugünlərdə polisin din sakinlərə işgəncə verməsi və qətillər törətməsi barədə keçmiş polis əməkdaşı ilə müsahibə dərc edir. Polkun əməkdaşları da Rusiya Prezidenti Vladimir Putinə müraciət edərək Novaya qazetanın fəaliyyətinə diqqət yetirməyə çağırıblar. Onlar qazeti Çeçenistanda sabitliyi pozmaqda günahlandırırlar. Novaya qazeta isə bütün ittihamları rədd edir. İşgəncələrlə bağlı məlumatı qəzetə Groznodakı polis post patrul xidmətinin keçmiş əməkdaşı Süleyman Qezmahmayev verib. Bu hadisə 2016-cı ilin dekabrında Groznoda polislə yaraqlar arasında baş vermiş atışmadan başlayır. Çeçenistanın lideri Ramzan Kadyrov ertəsi gün həmin adamların zərərsizləşdirildiyini bildirib. Bundan sonraki həftələrdə onlarla adam həbs edilib, amma 27 nəfərin taliyi naməlum qalıb. Novaya qazeta 2017-ci ildə adı çəkilməyən mənbələrə əsasən onların məhkəməsiz edam olunduqlarını yazıb. İndi Süleyman Qezmahmayev də bu xəbəri təsdiqləyib. O, məhbuslara bir neçə saat elektrik cərəyanı verildiyini və istədikləri ifadə alınmayınca bunun ölənəcən davam etdirildiyini deyir. Bütün bunların Grozny ətrafındakı Əhməd Qadrov adına alayda baş verdiyi iddia olunur. Novaya qazetaya bazanın planı da verilib. Qezmahmayevin sözlərinə görə onları idman zalının yerləşdiyi 8 nömrəli binadakı kameralarda saxlayırmışlar. Orada qarmaqdan asılqanlar varmış və məhbusları baş aşağı su dolu çəlləyə buraxırmışlar. Qezmahmayev həmin vaxt azı 13 nəfərin edam edildiğini deyir. Onun sözlərinə görə onlardan ikisi öncə başlarından güllələnib. Qalanlarını isə izi itirmək üçün kəndirlə boğaraq öldürüblər. Qadrovun nəzarətində olan təhlükəsizlik qüvvələri uzun illərdir qətl, işgəncə və adam oğurluğu da daxil olmaqla insan haqlarını kobud şəkildə pozmaqda tam olunur. Qezmahmayev Novaya qazetaya bildirib ki, həmin hadisələr zamanı o da azı 56 adamın saxlandığı kazarmanın keçikçilərindən olub. Qəzetin məlumatına görə Qezmahmayev və ailəsi təhlükəsizlik baxımından Çeçenistandan çıxarılıblar. Bu hesabat dərc olunan gönlü müşahidə kamerası bir nəfər velosipedli adamın qəzetin Moskva ofisinin qarşısında naməlum maddə püskürtdüyünü qeydə alıb. Qəzet bunu qəsdən törədilmiş kütləvi hücum adlandırıb və həmin vaxt havada pis qoxu peyda olduğunu bildirib. O ki, qaldı Çeçenistandakı işgəncələrə Kremlin sözçüsü Dmitri Peskov deyib ki, bu Rusiya Federal Hüquq Mühafizə Orqanlarının araşdırması iş deyil.